Hər vaxtınız xeyir, əziz və hörmətli izləyicilər, hər birinizi salamlayıram. Dəyərli qardaşlar, əziz böyük ailəmiz, bugünə olan birinci videomuzu bağımızda çəkirik. Bugün çəkilişimiz olmuyor, səbəb kimi axşam Ergünustanın övladı süd tökülüb, üzü yanıb hal-hazırda. Ergün Usta ilə birgə balinsiyadaydık. Elə təzəcə gəlib çatmışam evə. Maniak alanın evində sakit işləyir. Gün orta olduğu üçün gəldim evə. Bir də tərtərə getmədim. Allahdan hər birinizə, Allah sizlərdən xahiş edirəm hər biriniz Ergün qardaşın balasına dua edəsiniz inşallah. Yəni xəstəmizlə bağlı heç bir maddi sıxıntımız yoxdur, şükür. Ergünün maaşından pul vermişəm. Dəvası, dərmanı nədirsə alınacaq. Yalnız və yalnız sizdən bir dənə yeganə istəyimiz dua etməyinizdir. Sizin o qədər, əziz dostlar, dualarınız artıq sınanılıb. O qədər sizin dualarınız Allah dərgahında qəbul olunur ki, sanki adam hər şeydə sizə güvənib, hər bir adımı, hər bir yola, səfərə çıxır. Allah sizlərdən razı olsun. Bugün, əziz dostlar, yəni bu çəkilişi çəkməyin məqsədi başqa mövzudur. Yəni bizim ürəyimizi ağrıdacaq bir mövzudur. Bilirsiniz, bizim qonşu Şöhrət qardaşa neçə ildir. Mən bunu açıq deyəcəm, əziz dostlar. Bəlkə də bizi izləyənlər, bəlkə də bizə yardım edən insanların eləsi var, hələ də başa düşmür. Bilmir nədir vəziyyət, amma mən bunu açıq deyəcəm. Şöhrət qardaş xərçəng xəstəliyindən əziyyət çəkir. 3 ildən artıq müddətdir siz qardaşlarımızın, bacılarımızın, analarımızın maddi dəstəyə nəticəsində Şöhrət ayaqdadır. Yəni bunun Şöhrət özü də qeyd edir, qohum əqrəbə də. Allah sizlərdən razı olsun, Allah sizlərə ömür qismət eyləsin inşallah. İndi hal-hazırda Şöhrətin vəziyyəti çox ağırdır, əzizdir. Artıq saatlarla baş gicəllənməsi, ürək bulanması imkan vermir ki, ayağa dursun. Allaha qurban olum, Allah gözəl Allahdır, amma bizlərə hələ də qaranlıdır ki, qurban olduğum Allah niyə belə eləyir? Yenə deyirəm, şükür öz məsləhətinə, amma Şöhrədin talihini, Şöhrədin dərdini fikirləşəndə and olsun Allaha, Ruslanın da xəstəliyi yadımızdan çıxır. Evdə başqa olan problemlər də. Nəyin ki, bütün iş, dünyanın dərdi, problemi adamın yadından çıxar. Bilirsiniz, biz həmişə mən fikirləşirdim, həmişə arxayındım ki, biz 4 qardaşıq, 4 oğuluq. Yəni, hansımızın, birimizin, ikimizin, irək olsun, başımıza nəsə gələrsə, yenə də Allah bizi anamıza övlad baxımından çox verib. Amma Şöhrətin həyatını fikirləşəndə elə bu adam, bu uşaq elə dünyaya gələn bir gündən əziyyət çəkib, zulüm çəkib. Hal-hazırda Şöhrətin atasının 70 səhv eləmirəmsə 3. Çünki səhər-səhər Şöhrətin yanında olmuşam evlərində. Gördüklərimin hamısını danışmayacağam. Danışıb sizləri də heç qəmə qüssüyə aparmayacağım. Səhv etmirəmsə ya 73 ya 74-dür. Amma Şöhrətin öz yaşı isə, əziz dostlar, təxminən 33-32-dir. Niyə bu qədər? Çünki Şöhrət 11-ci uşaqdır. Yəni 11 uşaqdan sonra Şöhrət qalıb. Yəni Şöhrətin bundan əvvəl 11 dənə qardaşı, bacısı gəlib dünyaya. Heç biri qalmayıb da, yəni hansısı bir ay, iki ay, üç ay bax beləncində, yəni Şöhrət
güc bala ilə qalıb həyatda. Şöhrətin, əziz dostlar, yəni elə cavan yaşında anasını itirdi. Atasının himayəsində bir bacısı var. Bu barədə danışmışam. Atası isə son nəfəsini yaşayır. Özüm belə açıq danışıram, əziz dostlar. İndi Şöhrətin qohum əqrəbəsi də bu çəkilişə baxır. Yəni olduğu kimi danışıram. Bəlkə də heç bu danışığımızın hansısa bir stresi, hansısa bir təsiri ola bilər Şöhrətin xəstəliyinə, atasının xəstəliyinə, amma bir şeydən arxayınam ki, yəni Şöhrətin interneti yoxdur. Ki bu çəkilişə baxın, indi qohum əqrəbə baxır, üzrlü bilin. Üzrlü bilin, çünki məcburuq bu qaydada müraciət edək. İnsanlarımıza olduğu kimi vəziyyəti çatdırmaq. Yəni ata bir neçə günün qonağıdır. Yoldaşı isə bax, ona görə adam danışa bilmir, əziz dostlar. Yoldaşı isə Şöhrətin bu xəstəliyindən özü xəstəlik tapıb. Bax, dərd, fəlakət budur. Ona görə bayaq dedim ki, qurban olum Allaha. Birdən Allah niyə belə qərar verir? Yenə də öz məsləhətidir. İki körpə balası, əziz dostlar, iki körpə balası qalıb talih ümidinə. Yoldaşız bayaq söhbət edir ki, Erşən qardaş, gecə 5 dəfə, 6 dəfə Şöhrətin əlimi qoyuram nəbzinə, ürəyim əsir qorxudan. Fikirləşirəm ki, mən bu körpələri necə saxlayacağım, necə böyüdəcəm. Qaynana yox, qaynata yox, qayın yox, bacı yox. Bax, necə olacaq? Adam bu dərdləri, bu sözləri eşidəndə dəhşətə gəlirsən. Bilmirsən, hansı qərarı qəbul edəsən. Odur ki, əziz dostlar, hər şey Rəbbimizin ixtiyarındadır. Allah Taala istəsə, nə bilim, bir qara daşın üstündə hər şey yaradar. Yəni, son ümidimiz yenə Allahadır. Allaha əl açıb yalvarmaqdır. Mən də sizlərdən xahiş edirəm, möminə bacılar, analar, mömin qardaşlar, hər birinizdən dönə-dönə xahiş edirəm, günorta namazında Allahdan Şöhrət qardaşa şəfa diləyin, Allaha yalvarağın, dua edəyin ki, Şöhrət qardaşa şəfa versin, Allah o acını yaşatmasın bizlərə. Yenə dedim bayaqlarım, hər kəsin öz övladı özünə doğmadır, şirindir, amma Allah şahiddir, yəni qəhbəri bilən Allah ki, Şöhrətin fikri, mən hər Şöhrəti görəndə mənim hər şey yadımdan çıxır. Övlad da, ana da, qardaş da, nə bilim, evdə olan problemlər. İndi bəlkə də inanmarsınız, and olsun bir olan Xaliqə, bax, özümüzün bu dəqiqə xəstəmizi başqa bir, yəni dost evinə, qohum evinə qoyub gəlmişik ki, düzdür, iş günü deyil, amma həkim evində aparatda salacaq. Yəni, bizdə də var xəstə, Ruslanın anası. Ruslanın öz xəstəliyi şükür, malicə olunur. Anasının xəstəliyi var, neçə aydır, yəni həkimə apar gətir. Bu dəqiqənin özündə də ay tövbə, Allah şahiddir, Quran and olsun. Heç o mənə maraqlı deyil. Bu dəqiqə, bugünkü günü mənə maraqlı deyil. Mənə maraqlı odur ki, Şöhrətin həyatı, Şöhrət sağalsın. Onun o iki dənə məzlum körpəsinə baxanda adam ürəyi qan ağlayır. Əziz dostlarım, əziz qardaşlarım, bu günlərim, yəni Şöhrətin gedib Bakıya ximiya köçməlidir. Bu da bilirsiniz, Allah heç kimə göstərməsin ki, heç birinizdə bilməyəsiniz ki, bu nə olan şeydir. Amma bilənlər bilir, yaşayanlar görüb, 1500-1600 manata gəlir, çıxır. Çünki bahalı dərmanlardır, reseplərdir. İndi Şöhrət özü bir təhər 300 manat düzəldibdir. Bir təhər deyir, yəni papamın, atamın pensiyası ilə bir təhər 300 düzəltmişəm. Təxminən 1200 manat əlavə pul lazımdır ki,
gidip ximiyyə götürsün. Mən sizlerden əzizlərim, əziz millətim, xahiş edirəm, elə başda mən özüm olmaqla, elə ilk dəstəyi özüm edəcəm. 20 manat özümdən qoyacağım. Sizlerden də xahiş edirəm və sizi tək olan uca Allaha ant verirəm. Bu çəkilişə baxırsınız, bu çəkilişi paylaşın qohumlara, bu çəkilişi paylaşın dostlarınıza və bir dənə əlinizi ürəyinizin üstünə qoyun və əlinizi bir dənə cibinizə atın. Bax, xahiş edirəm. Sizlərə yalvarıram. Bax, əlinizi cibinizə atın. Bax, mənim kimi. Misal üçün, mən əlimi cibimə attım. Gördüm cibimdə 30 manat var. Bax, bunun 20 manatını o Allah haqqı şöhrət üçün ayırıram. O Allaha and olsun, şöhrət üçün ayırıram. Bax, evimin, eşiğimin olanım budur. Allah bunun əvəzini verən Allahdır. Siz də bir dənə əlinizi cibinizə atın. Kartınıza baxın, əziz dostlar. Varsa 5 manat, 10 manat. Nəyə gücünü çatırsa şöhrətə kömək eləyin, əziz dostlar. Şöhrətə kömək eləmək, şöhrəti ayağa qaldırmağınız Allah haqqı 50 dənə, 100 dənə evi tikməkdən savabdır. Siz Allah nəyə gücünü çatır, kömək eləyin şöhrətə. Xahiş edirəm, əziz dostlar. Nəyə imkanını çatır, Allaha xatir kömək eləyin. Bəlkə nə bilim, elə həqiqətən də onun həyatda qalmağı bizim əlimizdədir. Tək ki, Allah özü öz dərgahında şəfa versin, amma malizə olunmalıdır. Nə yaşayır, qoy yaşasın, əziz dostlar. Nə yaşayır, qoy yaşasın. Balaların hər gün atasını gözləyir, hər gün onun işdən qayıtmağını gözləyir. Xahiş edirəm, dostlar. Heç kimin adını çəkmirəm. Dostlarım, qardaşlarım, heç birinizin adınızı çəkib, heç birinizdən fərdi olaraq, şəxsi olaraq yardım istəmirəm. Qoy, ümumi olaraq hər kəs bunu içdən gələn, ürəyindən gəlsin, etsin. Adama 5 manat, 10 manat nəyə gücünü çatır? Gözəl qardaşlar, gözəl insanlar. Mən hər incəliyi sizlərə qeyd elədim ki, yəni şöhrətin arxada heç nimə yoxdur. Heç kəsi yoxdur, ya qardaşı yoxdur. Bir dənə bacısı var o da. Ailə qurub, öz problemləri, öz dərdləri. Ata yox, ata da qonaqdır. Bir neçə günün qonağıdır. Bir neçə günün qonağıdır. Yəni, baxın, əziz dostlar. Allah haqqı əllərim, tükürlərim biz durdur, bədənim. Sizlə danışdım, bədənim buz kimi tər oldu. O qədər ağır bir, o qədər bir çətin bir mövzudur ki, adam bunu danışa da bilmir. Ay, tövbə danışa bilmir. Sizlərə qurban olum. Allah sizləri var eləsin. Nəyə imkanını çatır analar, analarım, Azərbaycanda yaşayan qardaş bacılar. Elə ən bilindi köməyi Azərbaycanda yaşayan, vətənimdə yaşayanlardan gözləyirəm. 1200, 1300 manat. Nə olsa da, yəni indi nə oldu olsun, yəni o 1200-ü düzətməliyik. Yəni, gəlməsə belə borc olmalı olsa da, sələm götürməli olsa da onu mən götürəcəm. Çünki mən əvvəldən demişəm ki, var gücümlə şöhrəti həyatda qalması üçün mübarizə aparacaq. Baxmayaraq ki, 2000 manatdan artıq borcumuz var. Baxmayaraq ki, 2 evi indən sonra tam başa çatdırmağa nə qədər pul lazımdır. Amma bunların hər birini bir kənara qoyuram. Eybi yox, qoy 10 gündə rəngisin. Amma bir gənc qardaşımızın və onun iki körpəsini bugün mən gözümün önünə alıram. Onun evində yaşadığı o çətin durumu gözümün önünə alıb, onun üçün mən bu müraciəti edirəm. Xudavəndi kərim Allah Azərbaycan xalqını həmişə var eləsin. Xudavəndi kərim Allah elimizi, obamızı xəstəlikdən, dərddən, bəladan uzaq eləsin inşallah. Sağ olun, əziz dostlarım. Hamınızdan dəstək gözləyirəm. Ayaqlarınızın altında ölüm, şöhrət qardaşa kömək edin. Azərbaycanın mərd insanları, qeyrətinizə qurban olum, şöhrət qardaşa kömək edin.
bu yalvarmaqdır. Eyb yox, kim necə başa düşür düşsün. Dilənçi də ad verə bilərsiniz. Nə ad verirsiniz verin, amma ayaqlarınızın altında ölüm. Şöhrədə kömək eləyin. Neyin istəyirin şöhrədə kömək eləyin, qurban olum sizə.